Ağdam təkcə Urbisidə, yəni şəhərin tam olaraq yer üzündən silinməsinə məruz qalan yer deyil, eyni zamanda Qarabağ üzrə ən çox minalanmış ərazidir. Sahə tədqiqatçıları deyir ki, şəhərin tam dağıdılması ilə düşmən onunla bağlı yaddaşı, metafizik mahiyyətini və mövcudiyyətini silmək istəyir. Minaların sıx bastırılması isə mümkün qayıdışın məhdudlaşdırılmasına hesablanır. Amma elə Ağdam nümunəsində də görürük ki, düşmən Qarabağla bağlı nə yaddaşın silinməsinə, nə də böyük qayıdışın mahiyyətinə təsir göstərə bilməyib. Ağdamdakı bərpa quruculuq işləri 2021-ci il mayın 28-dən, yəni şəhərin baş planının təsdiqlənməsindən sonra daha da sürətlənib. Prezident İlham Əliyevin Ağdama növbəti sayca 4-cü səfər proqramına 3 kəndin eləcə də mühüm infrastruktur layihələrinin təməlinin qoyulması və indiyə də görülən işlərlə tanışlıq daxildir. Ağdam şəhərinə qədər inşa olunan bu yolun ümumi uzunluğu 44,5 kilometrdir. Qarabağın inkişaf planı nəzərə alınmaqla 4 hərəkət zolağından ibarətdir. Avtomobil yolunun ilk 14 kilometrlik hissəsi Bərdə şəhəri və rayonun bir neçə yaşayış məntəqəsinin daxilindən keçir. Ümumilikdə isə yol Bərdə və Ağdam şəhərləri də daxil olmaqla sözgədar rayonların 20-dən çox yaşayış məntəqəsinə əhatə edir. Layihənin ümumi icrası 75%-ə bərabərdir. Mənfur düşmən Ağdamı tərk eləyən zaman Xaçınçay üzərində olan 7 metr enində körpünü xəsarət yetirmişdi və hərəkətə maneçilik yeridir və çaydan keçirdi maşınlar. Biz indi artıq bərpa eləmişik. Ağdamın Eyvazxanbəyli kəndinə istiqamətlənmişik və burada demək olar ki, bütün yolların hər iki tərəfində mina ilə bağlı, mina təhlükəsi ilə bağlı lövhələrə rast gəlmək olur. Prezident İlham Əliyev çıxışlarının birində qeyd eləmişdi ki, bizim milli simvollarımızdan olan Qarabağ atları öz tarixi vətənlərinə qayıdacaqlar. Növbəti dəfə vədin yerinə yetirildiyini şahidik. Qarabağ atları milli simvollardan hesab olunur və Qafqazın ən qədim at cinslərindəndir. Nəslinin tükənmə təhlükəsi 1948-ci ildə Ağdamda yaradılan Qarabağ atçılıq zavodu ilə aradan qalxır. İşğal dövründə zavod köçürülür.
Mərkəzin konsepsiyası Reflect Architects şirkəti tərəfindən hazırlanıb. Burada 120 baş at üçün xüsusi dizayn olunmuş tövlələr, nəsil artırma laboratoriyaları, baytarlıq klinikası, doğum evləri və digər lazımi tikililərin olması planlaşdırılır. Mərkəzdə 60-80 otaqlı mehmanxana, muzey, kafe, restoran və tribunalarda nəzərdə tutulub. Atçılıq nəsil artırma mərkəzində istər peşəkar, istərsə də həvəskar çaparlar üçün xüsusi məşq bölgələri, qaçış zolaqları və çövkən yarış meydançası layihələndirilib. 3 ildən sonra inşallah ki, bu atların gəlib baxsanız, bundan da çox gözəl görsəcək. Çünki buranın o iqlim şəraitidir, havasıdır, suyudur, çox yüksək səviyyədə təsir edəcəkdir. Xıdırlı kəndi 1500 ailə üçün planlaşdırılır. Ümumi ərazisi 418 hektardır. Birinci fazada 2951 nəfərin köçməsi üçün 719 fərdi yaşayış evinin tikilməsi planlaşdırılır. İşlərin 2024-cü ilin aprelində tamamlanması gözlənilir. Ağdam şəhər mərkəzindən 6 kilometrlik məsafədə yerləşən Kəngərli kəndi isə 639 ailə üçün planlaşdırılır. Layihələndirilən ümumi ərazi 177 hektardır. Birinci fazada 1279 nəfərin köçməsi üçün 290 fərdi yaşayış evinin tikilməsi nəzərdə tutulur. Şəhərin daxili yol və kommunikasiya şəbəkəsində nəzər saldıqda görürük ki, 4 zolaqlı Bərdə-Ağdam avtomobil yolu sonda Ağdam şəhər daxili yol şəbəkəsi ilə birləşir. Şəhər daxili yolların ümumi uzunluğu 191 km-dir və ilkin mərhələdə bu yolların 121 km-nin inşası nəzərdə tutulur. Şəhər daxili yollar eni 55-60 metr olan birinci dərəcəli ümumi şəhər əhəmiyyətli prospektlərdən, eni 40 metr olan ikinci dərəcəli ümumi şəhər əhəmiyyətli prospektlərdən, eni 34 metr olan ümumi şəhər əhəmiyyətli küçə və yollardan və eni 20-24 metr olan yerli əhəmiyyətli küçə və yollardan ibarət olacaq. Yollar 6, 4 və 2 zolaqdan ibarətdir. Şəhər daxili yollarda rahat hərəkəti təmin etmək üçün piyada, velosiped yolları, ictimai nəqliyyatı təmin etmək üçün avtobus yolları, tıxacları aradan qaldırmaq üçün parking zolaqlarının tikintisi nəzərdə tutulur.
Layihənin 2024-cü ilin sonunda yekunlaşması gözlənir. Ağdam erməni işğalından əvvəl zəngin turizm potensialına malik idi. Məsələn, Gülablı kəndində 100, Şəlli kəndində 50, Şahbulaqda 40 yerli istirahət müalicə obyektləri fəaliyyət göstərirdi. Burada növbəti otelin təməlinin qoyulması ilə Ağdamın əsas turizm destinasiyalarından olma iradəsi ifadə edilir. Beş mərtəbədən ibarət olacaq oteldə 130 nömrənin olması planlaşdırılır. Burada konferans, iclas və banket zalı, fitness və spa mərkəzinin, restoran və açıq terrasında tikintisi gözlənilir. Ağdam rayonunda erməni vandalizminə məruz qalan tarixi memarlıq tikililərindən biri də Qarabağ xanlığının banisi Pənahəli xanın sarayıdır. 18-ci əsrə aid bu tarix memarlıq abidəsi xan nəslinin ilk mülklərindəndir. Burada Qarabağ xanlığının əsasını qoymuş Pənahəli xan və xanlıqda müxtəlif illərdə hakimiyyətdə olmuş hökmdarlar, İbrahim Xəlil xanın və onun oğlu Mehdiqulu xanın qəbri üstü türbələri, həmçinin Mehdiqulu xanın qızı Xurşidbanu Natəvanın məzarları olub. İmarət kompleksi üçün ilkin konsepsiya layihəsi İtalyan mütəxəssislər tərəfindən hazırlanıb. Kompleks Pənahəli xanın sarayı, məqbərələr, kassa və məlumat mərkəzi və Qarabağ atları parkından ibarət olacaq. Pənahəli xanın sarayı restorasiya edilərək interaktiv muzey kimi fəaliyyət göstərəcək. Qarabağ atları parkı isə maarifləndirici park olmaqla yanaşı UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına daxil olan ənənəvi Qarabağ at üstü oyunu Çovqan üçün təlim meydançası olacaq. Xurşidbanu Natəvan 1897-ci il oktyabrın 1-də Şuşada vəfat edib. Ağdamın İmarət qəbristanlığında, ailə məzarlığında dəfn olunub. Xatirəsinin əbədiləşdirilməsi məqsədi ilə 1982-ci ildə Ağdamda onun məzarı üzərində heykəltaraş Elcan Şamilovun müəllifi olduğu qəbr üstü adlanacaq. İşğal dövründə erməni vandalizminə məruz qalan bir çox tarixi memarlıq və mədəniyyət abidələrimiz kimi o da dağılır. Prezident İlham Əliyevin 14 Mart 2022-ci il tarixli sərəncamı ilə Natəvanın 190 illiyinin qeyd olunduğu nəzərə alınaraq qəbristo abidənin bərpa olunması istiqamətində işlər yapılır. İlkin görkəmi əsasında heykəltaraş Kənan Əliyev tərəfindən 350 cm hündürlüyüdə boz granit materialından hazırlanıb və yerində quraşdırılıb. Xurşidbanu Natəvanın vandalizmə məruz qalmış məzarüstü abidəsinin qalıqları isə erməni vəhşiliyini nümayiş etdirmək məqsədi ilə saxlanılır. Ağdam şəhərinin təsdiq edilmiş baş planına uyğun olaraq, əhalinin səmərəli və yüksək həyat səviyyəsini təmin etmək məqsədi ilə müasir tələblərə cavab verəcək yaşayış məhəllələrinin salınması nəzərdə tutulur. Layihə ərazisi şərqdən Üzərlik Təpə tarixi arxeoloji abidəsi ilə, qərbdən isə şəhərin tarixi mərkəzi ilə əhatələnib. Yaşayış binalarının memarlığı, Ağdam şəhərindəki ənənəvi xüsusiyyətlər nəzərə alınmaqla müasir üslubda həll olunub. Şəhərin baş planına uyğun yaşayış binalarının 4-7 mərtəbəli olması nəzərdə tutulur.
İşğaldan azad edilmiş ərazilərdə yaşıl enerji zonası yaradılması hədəfinə uyğun olaraq, binaların enerji təchizatında alternativ enerji mənbələrindən istifadə üzrə konseptual həllər işlənib. Bərdə Ağdam dəmir yolu xəttinin layihələndirilməsi və tikintisi işlərinin başlanılması Prezident İlham Əliyevin müvafiq sərəncamına əsasına həyata keçirilir. Bugünə dək layihələndirmə işlərinin 90, tikinti quraşdırma işlərinin 58% yerinə yetirilib. Ağdam rayonunun ərazisinin logistik imkanlarının genişləndirilməsi məqsədilə Ağdam dəmir yol və avtovağzal kompleksinin tikinti quraşdırma işlərinin həyata keçirilməsi planlaşdırılır. Kompleks dəmir yolu vağzalı və avtovağzaldan ibarət olmaqla vahid nəqliyyat qovşağı şəklində milli arxitektura üslubunda dizayn edilib. Eyni zamanda kəndisində milli ornamentlər əsas götürülməklə şüşə elementlərdən geniş istifadə olunacaq. Dəmir yolu vağzalı gündəlik 800 min nəfər sərnişin daşınması və qəbulunu təmin etmək qabiliyyətindədir. Avtovağzalda ilkin mərhələdə şəhərlərarası müntəzəm avtobus marşrutunun sayının 10 olması planlaşdırılır. Gündəlik 1300-1500 nəfər əhaliyə xidmət edəcək. Həmçinin kompleksin ərazisində 1000 avtonəqliyyat vasitəsinin saxlanılması üçün parkın tikintisi də nəzərdə tutulub. Ağdamda təməlinin qoyulduğu növbəti kənd Sarıcalıdır. 425 ailə üçün nəzərdə tutulan kəndin ümumi ərazisi 102 hektardır. Birinci fazada 895 nəfərin köçməsi üçün 211 fərdi yaşayış evinin tikilməsi planlaşdırılır. Sarıcalı kəndindən Ağdam şəhərinin mərkəzinə olan məsafə 6 kilometr. İşğaldan azad olunduqdan sonra Prezident İlham Əliyevin Ağdama sayca 4-cü səfəri həm də Azərbaycanın region haqda niyyətinin göstəricisi sayıla bilər. Qarabağın bərpası ən böyük sürət və ən yüksək keyfiyyətlə aparılır, qurucu Azərbaycan isə ümumilikdə Cənubi Qafqazı sülh və əməkdaşlıq platforması kimi nəzərdə keçir. Şəhər və rayon üzrə əsas infrastruktur layihələri yekunlaşmaq üzrədir və yaxud bitmişdir və biz artıq şəhərdə böyük qayıdış üçün əsasların, şəraitin yaradılması ilə əlaqədar layihələrə start veririk. 2025-ci ilə qədər artıq mərkəzi hissəsində insanların məşğullaşmasına şərait yaranacaqdır ki, artıq böyük qayıdışın ilk mərhələsi şəhərə qayıdışın, yəni kəndlərə deyil, şəhərə qayıdışın ilk mərhələsi onunla start götürmüş olur. Ağdam rayonu üzrə artıq bir 18% bizdə rayon üzrə demək, minadan təmizləmə göstəricisi var. Ümumilikdə Qarabağ İqtisadi rayonu üzrə haradasa bu 8%-ə yaxınlaşır. Amma sözsüz ki, bu işlər yəni davam edəcək. Thank you.